Azərbaycan qələbəni bayram edir. Bu gün bir tarix yazılır. Qarabağ Azərbaycandır. Ermənistanı məğlubiyyətə aparan səbəblər. Qarabağın gələcəyi necə olacaq? İşğalçı ordu Azərbaycan ərazilərini tərk edəcək ki, bu da bizim üçün olduqca müsbət məqamlardan biridir. Sülh məramlıların bölgədəki rolu nədən ibarətdir? Hər gün səhər 7:30-dan 10-a qədər. Qələbə xəbərlərini bizdən alın.